Sergey Lavrov İravana səfəri zamanı Ermənistanda olan revanşist qüvvələrə mühüm mesajlar verdi. Bunu Riala müsahibəsində Valdai Beynəlxalq Diskussiya Klubunun eksperti, politolog Fərhad İbrahimov Rusiya Xarici İşlər Nazirinin Ermənistana səfərini şərh edərkən bildirdi. Я бы хотел бы коснуться основных тезисов, которые озвучил министр иностранных дел России Сергей Лавров в ходе своего визита в Ереван. Конечно, хотелось бы подчеркнуть то, что Русияның Хариджи İşler Naziri Сергей Лавровның İravana сәфәре заманы сәсләндірдіге әсас тезислері тоқынмақ істейрем. Әлбәттә қейд етмек істердім ки, Азербайджан вә Русияның лидерлерінің Қарабағда әлде еттігі сүлхін ұзын мүддәтлі олмасында Москвада марақылды. Вә мәксәт сабитлікті. Ермәнистанда реванш идеялары, заманы geri çekme fikirleri, münaqişənin tamamıyla bitməməsi üçün cəhdləri və s. kimi fikirləri olan bəzi güclərə isə Sergey Lavrov bir siqnal verdi. Bütün bu çağırışları Ermənistan tərəfi eşitməlidir. Lavrov da üçün çətki siqnal всем тем силам в Армении, которые так или иначе не хотят в полной мере того, чтобы мир этот и дальше устоялся. То есть в этом отношении, конечно же, Лавров дал очень четкие сигналы армянской стороне. И эти все призывы армянская сторона должна услышать. Эксперт вурулады ки, Лавровун сэфэрнин эсас мэксэтлэриндэн бири, Карабагда мэвджуд низамланма процессинин Эрмэнстан тарафиндэн сиясилэштирилмэмэси мэсэлэсини диггэтэ чаттырмакты. Основной тезис, который озвучил Сергей Лавров, на мой взгляд, является то, что министр иностранных дел России заявил о необходимости не политизировать процесс по тому, чтобы конфликт, по тому, чтобы мир в Карабахе... Сергей Лавровның сәсләндірдіге әсас тезис, зәнімче, Карабахда әлде едилмиш сүлхін ұзын мүддәтлі олмасы үчін процесі сиясиләштірмемәктен ибарат еді. Ние? Чүнкі Русия да істейір ки, бұл мұнақша бір дәфәлік әлі олынсын. Әлі олынықта, вә бұ барыда дәфәлерді дейіліп. Buna baxmayaraq belə təsəvvür yaranır ki, Ermənistan 10 noyabr 2020-ci ildə əldə olunmuş və 2021-ci ilin yanvarında Moskvada bir daha təkrarlanmış razılaşmanın müddəalarını yerinə yetirmək istəmir. Rusiyanın Xarici İşlər Naziri çox dəqiq və konkret siqnal verdi ki, İravan buna diqqət yetirməlidir. Ermənistandan olan bəzi güclər və insanlar hansı ki Qarabağın Azərbaycan torpağı olması faktını qəbul etmək istəmirlər və prosesi siyasiləşdirməyə çalışırlar. Bu, əlbəttə, azərbaycanlıların və ermənilərin Qarabağda birgə yaşamasında müəyyən çətinliklər yaradır. Birgə yaşayışda isə Azərbaycan, Rusiya, beynəlxalq ictimaiyyət, səlis düşünən hər bir təhsilli insan maraqlıdır. Və bu baxımdan Lavrov Ermənistana aydınlaşdırdı ki, birgə yaşayışa İravan da maraqlı olmalıdır. Çünki yaxın zamanda azərbaycanlılar Qarabağa dönəcək və bu artıq bir faktdır. Bu həyata keçməlidir. Тоже должен приложить для усилий того, чтобы армяне и азербайджанцы жили в мире в Карабахе, потому что в скором времени азербайджанцы вернутся в Карабах и нужно признать устоявшийся факт того, что это уже должно состояться и это должно воплотиться в жизнь. Qeyd edək ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov may ayının 5-i və 6-sı Ermənistana işgüzar səfər edib. May ayının 10-u və 11-də isə Sergey Lavrovun Bakıya səfəri nəzərdə tutulub. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.